Müsahibimiz əsker ailələrinə dəstək İctimai Birliyinin sədri Mətanət Əsker qızıdır. O, son günlər humanitar ateşkəsin imzalanması ilə bağlı fikirlərini kanalımızla bölüşüb. Mətanət xanımın fikrincə, ermənilərə Azərbaycan tərəfindən güzəşt edilsə də, onlar yenə də öz təxribatlarından qalmırlar. Əslində, ateşkəslə, humanitar ateşkəslə bağlı bəli, cəmiyyətdə çoxlu fikirlər var. Bu da əsassız deyil. Cəmiyyət ehtiyat edir ki, bəli, biz müharibənin müəyyən bir hissəsini başladıq, müəyyən torpaqlarımızın kəndlərimizi, şəhərimizi qaytara bildik və birdən elə ola bilər ki, biz irəli addım atmadıq. Yenə deyirəm, əslində bu cənab prezidentimizin özünün humanistliyi, bu dövlətin humanizminin bir təzahürüdür ki, biz bu günləri humanitar ateşkəsə getdik ki, onlar özlərinin meyitlərini götürə bilsinlər. Lakin gördüyünüz kimi erməni ermənidir. Ona heç vaxt güvənmək olmaz, ona heç vaxt etibar eləmək olmaz. Birgə yaşamaqdan bunlar danışırlar. Bunlar gecə gündüz bütün dünyaya car çəkirlər ki, Azərbaycan bunların haqlarını yeyir. Amma gəlin görək, neçə günlərdir, neçə günlərdir. Ateşkəsi illərlə pozan bu. Bizə hücum eləyən bunlar və neçə günlərdir onlar bizim kənd və şəhərlərimizi, halbuki o döyüş bölgələrindən kilometrlərlə uzaq bir məsafədədir, ateşə tuturlar. Və Gəncə ilə, baxın, Tərtərdə, Bərdədə, Mingəçevirdə bizdə insanlar yaralanıb, həlak olanlarımız var. Gəlin, elə Hikmət Hacıyev bu günləri müsahibəsində deyibdir ki, Xocalı hadisəsindən sonra və ikinci bunlar soyqırımı yaşatdılar. Görün, hələ o çox mərtəbəli binanın altında insanları hələ axıra qədər çıxartmayıblar. Gəlin, o binadan sayaq ki, hər ailədə 3 nəfər, demək onun altında bir haradasa 200-300 nəfər adam qalmış olar. Mətanət xanım hesab edir ki, cəmiyyət yalnız müharibə istəyir və prezidentdən hər kəs müharibənin davam etməsini, torpaqlarımızın azad olunmasını gözləyir. Prezidentin müharibə və yalnız müharibə strategiyasını istəyirlər. Bu iki gün baş verən hadisələrdən sonra ümumiyyətlə dayanmaq olmaz. Cəmiyyət müharibəyə köklənib, bəlkə də yeganə biz bir millətik ki, ateşkəs istəmirik, deyirik torpağımızı azad eləyək. Baxın, dünən cəmiyyət, dünənə qədər, bu döyüşlərə qədər cəmiyyətdə, bəlkə də dövlətin özündə biraz haradasa narahatçılıq var idisa, narahatçılıq var idisa ki, insanlar özlərini bu dövrdə necə apararlar? Görürsünüz, insanlar möhkəm dövlətinin yanındadır. Və hər zaman mənim bir cümləm olubdur. Əgər xalq hakimiyyətin arxasında durarsa, heç bir kənar qüvvə ona bata bilməz. Bugün xalqımız, özümüz, hamımız müsəlləh əskərik, cənab prezidentin arxasındayıq və ona xahiş edirik, ondan yalvarırıq, müharibəni davam elətdir, torpaqlarımızı azad edin. Bəzən deyirlər ki, qadındır müharibə istəyir, qadın müharibə istəməz. Amma bu qadınlar evində ər itiriblər, qardaş itiriblər, övlad itiriblər. Biz bu günləri torpağımızın, şəhidlərimizin qisasını almalıyıq. Biz bunu gələcək nəsillərə buraxa bilmərik. Torpaq bizimdir və unutmasınlar ki, paytax elədikləri İravan, Qərbi Azərbaycan, Azərbaycan torpağıdır. İnanıram gün gələcək. Biz o torpaqlara da geri qayıdacaq. Bizim iki gün öncə çox düzgün vurğuladı. Dedi, nəyi nə vaxt başlamağı, nəyi nə vaxt qutarmağı mən bilirəm. Heç bir kəs bizə diktə ilə danışa bilməz. Bəli, ölkəmiz müstəqil siyasət yürüdür. Mənə belə gəlir, bundan sonra Moskva ilə heç bir masa arxasına getmək lazım deyil. O zamana qədər ki, torpaqlar azad olunsun. Biz bilirdik ki, bu humanitar ateşkəs dövründə ermənilər özləri üçün zaman qazanırlar. Baxın, özlərinin meyitləri, daşıyan maşınları bu adamlar bombalayır, ateşə tuturlar.
Niyə həm də burada? Çünki cəmiyyətə bildirmək istəmirlər ki, onların itkiləri nə qədərdir. Mən bax bu efirin vasitəsindən çox xahiş edirəm. Bizim vətənpərvər insanlara yalvarıram. Heç bir yaralımızın, heç bir şəhidimizin adını sosial şəbəkədə yazmayın. Onların şəkillərini paylaşmayın. Qoyun, düşmən sevinməsin. Bəli, müharibədə itki olur. Bəli, müharibədə ölüm olur. Bu müqəddəs bir ölümdür, bu itkidir, ağrıdır eyni zamanda. İntihasın bu günləri biz necə erməninin itkisinə sevinirik, qoyun onlar sevinməsinlər. Biz qələbə çalarıq, ondan sonra o qəhrəmanların hər birini xalqa tanıdarıq, dünyaya tanıdarıq. Mənə belə gəlir ki, biz düz yoldayıq, bir daha cənab prezidentdən xahiş edirəm. Çox milli əskər ailələri adından, cənab prezident, müharibəni elan edin. Səfərbərliyi tam edin. Biz döyüşlərə hazırıq. Qadınından, kişisindən 7-dən 77-sinə qədər arxanızdayıq və döyüşə getməyə hazırıq.